Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi Ermənistan Silahlı Qüvvələri tərəfindən 44 günlük vətən müharibəsi dönəmində Ermənistan Silahlı Qüvvələrinin Gəncə şəhərinə endirdiyi raket zərbələrinin artıq 3-cü il dönümü tamam olur. Və qeyd etdiyimiz kimi 2020-ci ilin oktyabr ayının 4-də döyüş meydanında Şanlı Azərbaycan ordusu ilə bacarmayan Ermənistan Silahlı Qüvvələri məhz mülki əhalinin daha çox kompakt yaşadığı əraziləri hədəf seçməklə qadağan olunmuş raketlərdən istifadə etməklə məhz şəhərlərimizi, Bərdəmizi, Tərtərimizi, Gəncəmizi hədəfdə saxlamağa çalışırdı və Ermənistan Silahlı Qüvvələrinin məhz bugün Gəncə şəhərinə endirdiyi bir neçə raket zərbələri şəhərin Əziz Əliyev, həmçinin Əli Nəzmi küçələrində dağıntılara səbəb oldu. Bir nəfər həyatını itirdi, bir nəfər iki gözünü tam şəkildə itirdi. Eləcə də 40-a 50-yə yaxın şəhər sakini isə müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Ümumiyyətlə erməni vəhşiliyi bununla sonlanmadı və oktyabr ayının 17-sinə kimi müxtəlif vaxtlarda Ermənistan silahlı qüvvələri tərəfindən Gəncə şəhərinin müxtəlif ərazilərinə smerç və istifadəsi qadağan olmuş ballistik raketlər endirməkdə davam edirdilər. Hazırda bizimlə canlı bağlantıda Gəncədə qonaq olan Türkiyənin Kənd Təsərrüfatı Nazirinin departament rəhbəri Osman Yıldız bəy hal-hazırda bizimlə bir yerdədir və o Gəncə hadisələrini elə bir yerdə xatırlayacaq. Osman bəy, xoş gəlmisiniz, buyurun. Xoş bulduk. Bu anlamlı bir gündə Gəncəyi ziyaret etdiyimiz üçün çox qürurluyum. Ermənistan tərəfindən 3 il öncə yapılan hain saldırı sonucunda burada şehitlerimiz olmuştur. Bu 3. yıl dönümünde buraya gelip onlara rahmet etmek, dua etmek benim için ülkem adına gurur vesilesidir. Allah onlara da gani gani rahmet eylesin. Bu kötü vahim saldırıyı kınıyoruz. Tabii Azerbaycan ordusu gereken cevabı veriyor. O zamanda da vermişti. Şimdi de antiterör tedbirleri kapsamında da faaliyetlerini sürdürdü. Onunla da gurur duyuyoruz. Şöyle güzel bir haber de aldık. Bu faaliyetleri yapan, o zaman hain saldırı yapan, bu bombalı saldırı yapan, bu burada da gördüğümüz gibi bu kötü manzarayı sağlayan o dönemin kişileri yakalandı. Bu da bizim için onur vesilesi. Bu da bizim için gurur vesilesi. Bu açıdan biz Türkiye olarak her zaman Azerbaycan'ın yanındayız. Her zaman olmaya devam edeceğiz. Her türlü Azerbaycan yapmış kötülüğün karşısında Türkiye'yi bulacaklar. Bunu hiç kimse unutmasın. Herkes böyle bilsin. Biz hep şu şekilde söylüyoruz. Tek millet, iki devlet anlayışı var bizde. Azerbaycan'a yapılmış her türlü kötülükler bize yapılmış, kabul ederiz. Bu nedenle Türkiye Cumhuriyeti Devleti her zaman Azerbaycan yanındadır. Şunu da belirteyim ki Karabağ Azerbaycan'dır. Azerbaycan olarak kalacaktır. İnşallah önümüzdeki dönemde de nihayet sonuca olacak. Orada güzel bir Azerbaycan toprağı olarak güzel günlere geçecek. Biz de o dönem içinde Türkiye olarak her zaman yanlarında olacağız. Təşəkkür edirəm. Çox sağ olun. Xatırladaq ki, Ermənistan Silahlı Qüvvələri Gəncə şəhərini 44 günlük vətən müharibəsi dönəmində 4-ü, 5-i, 8-i, 11-i və 17-si tarixlərində hədəf seçdi. Nəticədə 26 din sakinin həyatına son qoyuldu. 180 nəfərə yaxın din sakini isə müxtəlif dərəcəli bədən xəsarətləri aldı və şəhərin infrastrukturuna ciddi şəkildə zərər dəydi. Lakin erməni terroru Gəncə şəhərində əhali arasında xaotik bir vəziyyətin yaranmasına hesablanmış addım olsa da, əksinə Gəncəlilər Ali Baş Komandanın və şanlı zəfər yazan ordumuzun yanında olmaqla qələbədə pay sahibi oldular. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizdədir.